Sumqayıtdan xəbər var. Sumqayıt şəhəri Hacı Zeynəl Abidin qəsəbəsi Kərimov küçəsi baraklar deyilən məhəllədə məskunlaşan sakinlər acınacaqlı durumlar ilə bağlı ölkə prezidentinə müraciət edirlər. Şikayətçilər bildirirlər ki, rəsmi qurumlara edilən müraciətlərinə baxan yoxdur. Yaşadıkları məhəllədə zibillikdən tutmuş ilanlara qədər nə desən rast gəlmək mümkündür. Ölkənin bütün rəsmi qurumları qlobal pandemiya ilə mübarizə apardığı bir vaxtda görəsən Sumqayıt şəhər icra hakimiyyətinin başınaya qarışıb. Bu məhəllədə olan antisanitariya vəziyyəti, koronavirusun yayılmasına pandemiya ocağı kimi baxsaq yanılmarıq. Prezidentə sakinlərin müraciətləri ilə bağlı daha ətraflı növbəti reportajımızda mövzuya qayıdacaq. İnanaq ki, Sumqayıt şəhər icra hakimiyyəti yolunu bu məhəllədən salacaq. Maqsud Əhmədoğlu, Müqabil Hüseyn, Ümid TV, Sumqayıt.